Koronavirus dövründə Zoom-la video konferanslar şirkətin kapitalını və şöhrətini artırıb. Forbes Russia-ya istinadən xəbər verə bilərik ki, Erik Yuan'ın ilk dəfə hələ məktəbdə keçirdiyi təcrübə bir qonşusunun evinin yanması ilə başa çatıb. Amma indi Zoom video konferans xidmətinin uğuru onu milyarder edib. Hazırda istər siyasətçilər, istərsə də biznes nəhənglərinin geniş istifadəsində olan Zoom, Google və Microsoft kimi güclü rəqiblərinin dabanını bastalayır. Zoom-un qurucusu Erik Yuan'ın özü belə işgüzar görüşlərə əyani qatılmır. Sizinlə şəxsən görüşəcəm, amma əvvəlcə video konferans keçirək. Bu ümumiyyətlə kifayətdir deyə o tərəfdaşlarına və müştərilərinə bildirir. 49 yaşlı milyarderin səyləri ilə şirkətin səhm qiyməti 72% bahalaşıb. Bazar kapitalı hazırda 15.9 milyard dollara yüksəlib. Yeni texnologiya nəhəncinin 20% səhmlərinin sahib olan Yuan'ın şəxsi sərvəti 3.2 milyard dollar təşkil edir. Şirkətin Samsung, Uber, Walmart və Capital One da daxil olmaqla 50 min korporativ müştərisi var. Thank you.